3 dəfə Premyer Liqa çempionu olan komandada nə baş verdi? 1875-ci ildə təməli qoyulan Blackburn Rovers hal-hazırda İngiltərənin ikinci liqası olan Championship-də mübarizə aparır. Alan Shearer, Damien Duff, Simon Garner kimi oyunçuların yer aldığı komanda davamlı şəkildə 2001-2012-ci illərdə İngiltərə Premyer Liqasında mübarizə aparıb. 2012-ci ildə komandanın performansı zəifləməyə başladıqca klubda məşqçi dəyişiklikləri və maliyyə idarə etmə problemləri komandanın performansını aşağı saldı və İngiltərə Premyer Liqasına vida etdi. Ümumilikdə komanda 3 dəfə Premyer Liqa, 6 dəfə FA Cup və 1 dəfə isə Futbol Liqa çempionu olub. Blackburn Rovers FA Cup-ı 3 dəfə ardıcıl qazanan yeganə komandadır. Ümumilikdə isə bir çox Avropa nəhəngi olan Barcelona, Milan, Bayern kimi komandalara qarşı Çempionlar Liqasında mübarizə aparıblar. Bu komanda 1995-1996-cı ildə Çempionlar Liqasında Ajax, Milan, Borussia Dortmundun olduğu ölüm qrupuna düşmüşdülər və həmin qrupdan 4 xal toplayaraq 4-cü yerdə bitirdilər.